Salamlar, vaxtınız xeyir olsun değerli izleyicilerimiz. Bugün size yeni bir güzel çotaqlı mənzil çəkisi təqdim edirəm. Bura mənzilimizin giriş hissəsidir. Mənzilimizdə bəzi əşyalar qalacaq. Kredi şərti ilə satılır. Koridorun baş tərəfində yerləşir qonaq otağı. Bir güzel qonaq otağı var. Mənzildə qalacaq əşyalar pirxoj mebel, yataq dəsti, mətbəx mebeli, kombi qalacaq. Lüstrolar götürüləcək, qonaq otağında gördüyünüz əşyalar çıxacaq. Çox güzel və səliqəli mənzildir. 60 kvadratlı sahəsi. Burada yerləşir mətbəx. Belə bir güzel mətbəxi var. Mətbəxdən eyvana çıxışdır. Mənzil yerləşir Kristal Abşeron 1 yaşayış kompleksində, Kristal köhnə bazarla üzbəüz. Sənət qopcadır, qaz su işıq daimidir. Mənzil 8 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir və üstündə mansar var. Şərtlər 31 min ilkin ödənişdir. Aylıq ödəniş 450 manatdır, 18 il müddəti qalıb, 10 il ödəsəniz 600 manatdan. Çox yaxşı kredit şərtlədir. İnterneti var, gördüyünüz bu pirxoj mebeldə qalır. Burada seyirləşir Samzeli. Ətraflı məlumatı əldə etmək üçün kanalımıza abunə olun, videolarımızı beğenməyi unutmayın. Bizi Instagram, Facebook, TikTok sayfasından da izləyə bilərsiniz. Əmlakçının telefon nömrəsi olacaq. Sizə vurub gəlib mənzilə baxa bilərsiniz. Sağ olun, salamat qalın.